ürəyinizcə olmayan dişlər hər bir yeni tanışlıqda, hətta yaxın dostlarla bir yerdə, deyib güləndə, işgüzar görüşlərdə sizi narahat və inamsız edir. İmplant Dent Klinikası dişlərin estetik gözəlliyi, əyri dişlərin düzəlməsi, müasir texnologiyalarla implant qoyulması ilə sizin təbəssümünüzə təbii gözəlliyini qaytarır. İmplant Dent. İnamla gülümsəyin. Əziz tamaşaçılar, bir göz qırpımında həftə keçdi və yenə də sizin qarşınızdayıq və bugün də maraqlı və pozitiv qonağımız var. Bəstəkar, aparıcı, şovmen, müğənni Murad Arif. Mən də sizə zəng edirdim. Salam. Necəsiniz, nə var, nə var? Arzulayan oğla. Həm də arzulanan oğla. Necəsiniz? İşləriniz necədir? Çox sağ olun, Nəvaz xanım. Çox şadam. Növbəti görüşümüzə, bəli, növbəti gəzintimizə, hə, çox məmnunam. Təşəkkür edirəm yenə də dəvət etdiyiniz üçün. Mənim üçün böyük bir sevincdir. Siz sağ olun, dəvətimizi qəbul elədiyiniz üçün. Təşəkkür. Mən söhbət eləməyə xoşlayıram, amma ağıllı adamlarla. Ki özüm də nəyisə öyrənim. Malakan bağıda. Sizcə niyə bu adlanıb Malakan bağı? İnformasiyanız var? Çox təəssüf ki, məlumatım yoxdur. Aha. Burada ətrafda karvansaraylar olublar. 1800-ci illərdən gedir söhbət. Onlar gəlmişlər, ticarətlə məşğul olmuşlar. Müxtəlif məhsullar gətirmişlər satmağa. Bura biraz belə deyildi, rus dilində bardaq bu. O vaxtki hökumət qərara gəlib ki, burada bir bağ salsın. Və o vaxtdan bu və o bazarı köçür. O bazar köçüb orada baş verənlər və o xatirələr adında yaşayır. Bəli, bəli. Maraqlı. Ondan sonra neçə dəfə adı dəyişib. İndi də bilirsiniz də adı nədir? İndi bilmirəm. Malakan bilirəm mən görürsün, də Malakan. Biz bu Malakan bağı deyirik. Bu bağın adı Xəqani adına bağlıdır. Ha, onu bilmirdim. Xəqaninin heykəli var mı burada? Yox. Yoxdur. Yoxdur. Malakan olaraq qalır. Ümumiyyətlə, məkanların və yerlərin adlarını dəyişmək hesab edirəm ki, tarixə müdaxilə eləmək deməkdir. Xəqani özü özlüyündə bir duhadır, bir mövzudur. Amma bu məkanı siz danışdığınız tarixçəsi var. Ona görə də o tarixçəni yaşatmaq daha önəmlidir. Bəli, bəli. Bəlkə də məndən icra hakimiyyət razılaşmır. Müəyyən səbəblərə görə dəyişib. Necədir işləriniz? İşlər yaxşıdır, işlər çoxdur və yaxşıdır ki, çoxdur. Görüşəndə o zaman bir durğunluq vardı bəstəkarlıqda. Bəstəkarlıq baxımından yenə də əvvəlki kimi türklər deyir, titiz, kaprizliyəm. 100 dənə mahnı yazıb 99-unu silirəm, birini saxlayıram. Onun üzərində işləyirəm və fakt deyil ki, o işlədiyim mahnı işığızı görəcək. İş prosesində də onu da bəyənmirəm, onu da silirəm. Bəli. Bugün Murad Arif tamamilə əməkdaşlıqlarını dayandırıbdır. Heç bir müğənniyə mahnı satmıram, yalnız özüm oxuyuram. Küləklərdən dəli, mən ağılsız sərsəri. İlk görən gündən bəri həyəcanlıyam ona vurğuna. Sevgi adamı süründürür, sevgi adamı sındırır. Bir qıza eğilməzdim ama daha sınmışam ona vurğuna. Açıq karyerasında mən yeniyəm, mənim qüsurlarım çoxdur, mənim səhvlərim çoxdur. Ona görə də ancaq bu proyekti irəliyə aparmaq üçün özümə yaxşı mahnılar yazmaq istəyirəm. Uzun illər məndən mahnı istəyib və hələ də ala bilməyənlər görəm orada burada danışırlar nəsə məni, bəyənmirlər daha. Hamının başında hava gəlib dinlədi, sesimizi duyur dalıb günəşə ayra.
mənim haqqımda naxoş sözlər deməyə çalışırlar. Bu da normaldır, bir şey ət məsələsi. Mənim də evdən çıxmam böyük bir hadisədir. Evdən çıxaracaq bir neçə səbəb var. Ya uşaqları bağçaya aparacam, ya uşaqları bağçadan gətirəcəm. Ya öz işim var, ya da ki öz çəkilişim var. Başqa bir səbəb ola bilməz mənə evdən çıxartmağa. Mən rahatdır. Divanda bir fincan qəhvə ola bilər. Çox sevdiyim rejissorların filmləri ola bilər və yaxud da ki bir kitab ola bilər. Mən elə bil ki 20 yaşından qocalmış bir adamam. Mən klub həyatı nədir bilmədim. Səsli küylü günlər, həftələr, dostlarla bir yığışaq gedək hansı bir şəhər kənarı bir çimərlik məkanlarının birinə. Cavanlıq yaşayaq. Bu şeylərin hamısı mənim həyatımdan yan keçdi. Ağlım kəsəndən işləyirəm, işləyirəm, çalışıram. Nəsə edirəm. Nələrəsə nail olmusunuz. Mən məqsədinizə doğru gedirsiniz. İnsan kefindən zəhmətkeş olmur. İnsan həyatın yaratdığı çərçivələrdən, qayğılardan, əngəllərdən zəhmətkeş olur. Güvənəcək arxan olmayanca, maddi resurslar miras qalmayınca sən anlayırsan ki, bax sən bu həyatda təksən. Nə edəcəksənsə özün edəcəksən. Maraqlı bir yerə sizi aparacağam. Azərbaycan brendi olaraq Korte təqdim olunur. Bilmirəm, dadmısınız yoxsa yox. Sevəniyəm, düz indi biraz qida rejimində məhdudiyyətlər var, amma bu günləri istəyirəm ki, pozum. Çünki Elnaz Abluç maraqsız yerə qonağını aparmaz, təcrübə bunu göstərir. Əsalətiniz və şəxsiyyət olaraq maraqlı olmağınızdan irəli gəlir ki, verilişin gedişatı da mənim şəxsən çox ürəyimdədir. Gəlib çıxır o məkana. Bilmirəm, tanıyırsınız yoxsa yox, bu Nəsimə heykəli ilə üzbəz olan Kofi Afora'dır. Heç vaxt olmamışam, amma tanış olmağıma çox məmnunam, çünki kofi sevənəm. Gözləri də kofi, baxıb gözlərinə, düşürsən dərinə, yenə, yenə, yenə. Mən sən, vuruldum saçlarına, sən aç o saçlarını, qoy, dağılsın dünyaya. O Nəsimi heykəli ilə üzbəz olan binadadır. Nə maraqlı. Gedək mi? Gedək. Mən sizin qızınızı açaram. Aha, təşəkkürlər. Salam. Salam. Hoş gəlmişsiniz Kofi Afora'ya. Aha, qoxusu gəlir. Bir kofeman olaraq. Aha. Nə yaxşı ki, bu məkana gəldim. Məkana gəlmisiniz, amma siz gərək Azərbaycan brendi olan kofedən dadasınız, mütləq. Necə yəni Azərbaycan brendi? O kofi Azərbaycanda becərilir, yoxsa gətirilir, burada emal olunur. Burada istehsal olunur, düzdür, istehsal olunur burada. Fərqli bir şeydir, siz dadmısınız nə? Biz dadmışıq, siz dadın. Gətirin, gətirin. Keçin. Onlarda sizin duetiniz oldu. Sən gəldin və dəyişdin özünlə hər şeyi. Səninlə mən özüm deyirəm bir başqa biri. Ömür boyu arzular bəslədim. Yalnız səni gözlədim, sevgilim. Yalnız səni gözlədim. Söz o musiqisi mənə aid idi. Təbii ki. 3 ildə o mahnı saxladım, çıxmırdı nəsə. Yolları çətin gəlirdi də. Mahnıların öz taleyi var. Hansını ki, bəzən müəllif kontrol edə bilmir. Mən mahnı bugün yazıram və deyirəm, bu möhtəşəm mahnıdır. Bunu mən axşam aparacam aranjmana. 2 həftədən sonra yazdıracam, hazır olacaq aranjman. 2 həftədən sonra da oxuyacam. Bu insanın taleyinə bənzir. Mahnı 4 ildən sonra çıxır. Hə, insanın taleyinə bənzir. Deməzdim ki, 3 il bundan əvvəl də Dilarə var idi beynimdə, ağlımda. Müxtəlif adlar gəlirdi, Tünzailə, Flora Kərimova hətta. Sanki nəsə hər dəfə çatışmırdı, nəsə hər dəfə tam ürəyimcə olmurdu. Dilarənin adını çəkdim, beynimə gələn kimi bu proyekt daha tez yarandı. Mistikadır. Ayağı düşdü.
Çox maraqlı, bəndə çox olur elə bir şey. Olur da, yəni onun qisməti imiş. Mənim misal üçün bir mahnım var. Səni düşündüyüm qədər heç kəsə düşünmədim. Röy oxur, sənə ehtiyacım var. Səni düşündüyüm qədər heç kəsə düşünmədim. Sənə axtardığım qədər heç kəsə axtarmadım. Sənə vurulduğum qədər heç bağaşıq olmadım. Sən bir başqasan ya. Bugün bütün şovizdə kim görür? Murad, sən bir dənə o mahnından tarixdə qalacaqsan. Sən bir dənə o mahnı. Qalacaqsan, yaxşı olsun, okey. Amma bu mahnı 2 ildən çox onlarla müğənniyə təqdim olundu və üstümə qayıtdı. Biri dedi, sözləri primitivdir. Biri dedi, mənim istədim deyir. Biri deyir, yox, mən hərəkətli yaz filan. Və sonra o mahnı röyə oxuyandan sonra o adamlar qayıtdı mənə. Dedilər ki, biz hansı mahnından vazgeçmişik, ay Murad? Rejissorda da. Hansı bir filmi çəkir, o bilir ki, o komersiyadır. O sənət naminə çəkilən film deyil. Aha, kofimiz gəldi. Kofimiz gəldi. Kofimiz gəldi və bizə maraqlıdır. Siz onu dadın və biz də baxaq görək. Şəkəri demək özləri əlavə eləyirlər, hə? Onlar bəli. Mən şəkərinə müdaxilə edə bilmirəm. Yox, yox, heç müdaxilə edə bilməz. Sən qızlar, müdaxilə olmaz. Amma sualınız maraqlı sual oxşuram. Siz kofedən dadın. Oy, oy, nə ləzzətlidir bu. Biri də gəlsin. Çox içmək olmaz? Yox, olmaz. Niyə, doğrudan? Olmaz da burada. O, çox bahalı kofed olmaz. Çox bahalı kofedir. Adı nə, nəsə xüsusi adı var mı menüdə? Xüsusi adı var. Menüda necə yazılır bu? Kofe Afora Special. Kofe Afora Special. Yəni xüsusi özəl, Azərbaycan kofesi. Bəli. Karamel mi katılar yoksa? Yoksa arahis yoksa badam aha, yağı? Aha, bəli bəli, fıstık var. Fıstık. Fıstık var. Çok lezzetlidir. Yalnız kofi aforada təqdim olur. Ne olur, birini de verin de. Bunu benim hesabıma. Bu verişin hesabına birini de benim hesabıma verin. İndiden getirin, indiden birini de getirin, soysun biz çıxana kimi. Bu suyu nə üçün verirlər? Adətən türk qəhvəsindən sonra bu suyu verirlər ki, onu bəli, suyla da içən olur. Tamı dəyişsin, amma bundan sonra istəmirəm mən. Tamı dəyişsin. Nə qalsa yaxşıdır. Aha, belə oldu ki, artıq üçüncü qonağımızdır və üçüncü qonağımız bəyənir kofeni. Ребята, это что-то. Həqiqətən. Əla. Sualınız nə idi? Sualınıza cavab verim. Sualım o idi ki... Rejissorluqdan danışın. Hə, rejissor misal üçün. Bir nəyisə çəkəndə o bilir ki, o komersiya üçün çəkilir. Bu sənət naminə çəkilir. İşin ən başından artıq ola bilirsən. Mən heç vaxt o sənət kimi qəbul olunmayacaq. Düzdür, profesional olaraq o işi görürsən rejissor kimi. Amma bilirsən ki, o sənət kimi 100 ildən sonra da yada düşməyəcək bir sənət kimi. Aha. Siz necə düşünürsünüz? Sizin mahnılarınız? İndi bizim mahnılarımız var. Bəli. Klassik mahnılarımız ki, hər zaman bəli. Onlar klassik sayılır və tarixdə qalıb klassik olaraq. 100 ildən sonra Murad Arif'in mahnıları klassik sayılacaq, yəni tarixdə qalacaq. Ah, bilmirəm, o deyir, "Не знаю, как у вас в Колыме". Bilmirəm necədir rejissorluqda. Bu fikrimə görə məni heç kim qınamasın. Yaradıcı insan yaradarkən qalma müddətini, tarixə düşmə müddətini düşünürsə, o nə komersiya baxımından uğurlu olacaq, nə də ki, sənət baxımından uğurlu olacaq. Mən heç bir mahnımda o mahnının sabahını belə ciddi-ciddi oturum fikirləşim ki, bu mahnı məni əməkdar artistə kimi gətirsin, çıxartsın. Belə hədəfi mən qoymağı anlamıram, belə hədəf qoyanları qınayıram. Və demək istəyirəm ki, onların yaradıcılığında da bu belə hədəflər hiss olunur. Mənim maraqlandıran, məni ilgiləndirən ancaq bugündür. Müasir Azərbaycan insanı. O nə istəyirsə, mən onu yazmaq istəyirəm. Görüşümüzdə demişdiniz ki, Toğrul Nəriman Bəyev haqqında layihə hazırlayırsınız. Xatirəsinə. Toğrul müəllimin yoldaşı Sevil xanım, buzun salamlarımı göndərirəm. Bir istək oldu ki, Toğrul müəllimin 88-ci ildə Işığızı görmüş Sevgililər adlı bir əsəri var. Bəli. İstəyərdim ki, bir mahnı olsun, Sevgililər adı daşısın, bizim hekayəmizə olsun. Mahnda yazıldı, mahnının klipi çəkildi Stokholmdə. Sən işıqlı bir parça mənim həyatımda, sihirli bir xalça olsaydı yanımda, uçardım sən olan rəngarəng dünyaya, qonağıl dünyaya. Sən qəlbimi isidən dərin bağlı.
yaşılımla bir alem bir dünya hemin bakışında gözleriyle gülen sevilen ve seven indi yuxularda. Sevil xanım Nəriman Bəyeva mahnı çıxandan sonra inanın gözyaşlarıyla, sahatlarıyla hislərini cilovlaya bilmirdi ki, Murad müəllimə təşəkkür. Çox sevindim ki, belə bir mühüm insanın yaradıcılığına bir hafım oldu. Aha, ikincisi də bitdi. Üçüncüsü gəldi. Zarafat eləməyin. Murad, deməli, həvəsdi, bəsdi. Bəli. Kofi Afora'dan içdiniz. Kofi'dən sonra adama enerji Kofi gəlir. Kofi Special'dan içdiniz. Yuxusu qaçır, bəli. İndi gedək elə bir yerə gedəcək ki, yuxunuz qaçacaq da oradan. Mən rahatım. Mən arxayınam, Elnaz Əbulcun qonağıyam. Ancaq yaxşı yerlər aparır qonaqlarını. Getdik. Necədir Murad? Oy, əla. Əla. Bu kofidən sonra günəşə də bir başqa cür hissinəməyə başlayırsan. Enerji gəlir. Enerji gəldi. Hava da biraz da isindi. Bizə bugün enerji lazımdır. Çünki biz bugün bir çox məkanlara gedəcək. Zavod və yaxud fabrikada olmuşuz. Bir dəfə şokolad fabrikində olmuşam. Hara gedirik? Yenə. Sevən bir insan kimi. Aha. Mebelə diqqət yetirirsiniz yoxsa yox? Bəli. Yəni nə cür mebel sevirsiniz? Mebel olmalıdır. Olmalıdır, amma necə? Nə tip? Mənimki high-techdir. Daha sadə modellərdir. İti və qeyri-adi formalardır. Divan olsun, masa olsun. Yeri gəlmişkən high-tech elə fabrika, zavod xatırladan bir məkan olur da. Hə, texnoloji. Bəli, texnoloji. Və biz gəlib çıxdıq qardaşlar mebelə. Qardaşlar mebel. Bu Azərbaycan brendi olan bir. Burada bizi qardaşlar qarşılayacaq. Qardaşlar və başlar. Gedək. Bir başa fabrika gətirmisiniz. Bir başa fabrika gətirmişik, amma burada təbii ki showroom da var. Aha. Açıqdırsa, buyurun. Salam əleyküm. Salam əleyküm. Necəsiniz? Çox sağ olun. Murad. Hoş gəlmisiniz. Buyurun keçək. Murad, siz tanış olun. Hazır. Yaman gözəl modellər, nümunələr. Qəşəng. Əyləşin, rahatdır. Nə rahat? Əla. Çox qəşəng. Alacağam deyəsən bir kişi. Çox yerində, Elnaz, məni çox yerində dəvət eləmişsiniz bu verilişə. Hamını bir mən yerində dəvət eləyirəm. Bəli. Nə istəyirsiniz siz, Murad? Nə maraqlıdır. Forması mənə qəribə gəlir. Forması funksional masalarınız var belə funksional. Baxırsan ki, misal üçün, jurnal nədir? Dönür olur masa. Bu sizin dediyiniz kimi, o həmin... Aha, mən bilirəm hətta necədir. Və bu belə olmalıdır. Hoppa, sonra bu açılacaq. Bəli, babam belə bir şey axtarırdım. Bəs, amma rəngi mənə uyğun gəlmədi. Bu rəngdə istəmirdim. Başqa rəngdə? Nə rəng istəyirsiniz? Həm ölçü, həm də rəng baxımından, yəni mümkündür. Nə qəşəyə? Həm üstünlüyümüzün bir də oldu. Aa, süper. Kataloqla seçə bilərsiniz. Aa, bu yaxşı xəbər oldu. Bu yaxşı xəbər oldu. Siz əminsiniz ki, bir daha çox yenə baxmalı. Yəni biz hər metrdən bir nəsə alırıq. Nəsə istəyirik sizdən. Özdə endirimlə. Sizə sərf edir belə qonaqlar. Buyurun. Bura mətbəxtdir, hə? Mətbəx üçündür, hə? Bəli.
Qəşəngdir. Mən evi təmir elədim. İnanın, nə qədər axtardım, modellər axtarırdım. Bütün şəhəri gəzdim, bir dənə burdan başqa. İnansız, tam istədiyimi tapa bilmədim. İndi bu dükana baxıram. Harada baxıram, biz axtardığımız nə var edirsə onu görürəm. Təəssüf ki, evin təmiri bitdi, almışam. Misal üçün, nə axtardım? Misal üçün, mən ağ masa axtarırdım. Tam bax, istədiyim var bir şey, mətbəx üçün. Baxırsan ki, sadə bir şeydir də. Amma inanın, mən şəhərdə heç yerdə baba. Bunun materialı nədir? Bu üstü MDF boya ilədir, aşağısı metaldandır. Mən də bəyəndim bunu. Mən bundan axtarıram. Məhz bundan axtardım. Heç yerdə deyirəm ki, girirəm mebel dükkanı, deyirəm ki, axı bu ən elementar bir şeydir, ağ masa. Verirdər mənə ağ masanı, ayaqları dəmir serebristi. Yaxud da ki, ayağı ağ olacaq, üstü şişə olacaq, yaxud qarışıq olacaq, burada naxışlar olacaq. İndi sonucda nə tapdınız? Sonucda oxşar bir şey tapdıq, amma tam da istədiyim deyildi. Amma buranı bilsəydim, gəlib elə bunu alardım. Sizdə başqa mebiləri gətirib almaq olur. Yeni kampaniya var, deyəcək. Amma mən də bəyəndim, bu görüşəni mən bəyəndim. Çox qəşəyindir. Tam istədiyim sadə bir masa. Neyiniyim, evdəki mebilə atım? At. Qalmışam. İstədiyiniz masada, amma sadəcə olaraq... Eynisidir də, düzdür mü? Rəngi başqadır. Bax, bu rəngdə istəyirdim mən. Rəngi başqadır. Bax, xoşunuza gəlir. Hə, xoşuma gəlir. Hə, o da bizim qardaşlar mebelərindən sizə hədiyə olsun. Hədiyə olundu. Doğrudan, təşəkkürlər, qardaşlar. Sağ olun, təşəkkürlər. Sağ olsun, qardaşlar. Nə gözəl, faydalı bir verilişdir. Biz istəyəsəl yəməyə tanış olmalıyıq. Mütləq. Mütləq. Ən maraqlısı odur. Nədir, istəyəsəl? Bəli. Orada əlimiz adımızı kəsədiləri. Fəaliyyət göstərir bura. Bizim fəaliyyətimi lap çoxdan olsa da, əsas qardaşlar mebel kimi 2014-cü ildən fəaliyyət göstərdik. Lakin uğurlarımız şükür Allahın lap çoxdur. Amma iş çox böyükdür. Çoxdandır. İşinizin həcmi, istehsalatın həcmi, çeşidlərin müxtəlifliyi, fərqi. Çox-çox dayaq yuxarıda baxdırırız masanın. Belə yığılır, sonra boyada boyanılır, bu formatdır. Qaynaq işləri və boya işləri, deyək, burada həyata keçirilir bir sektor. Misal üçün, mənim kimi kimsə konkret bir formada mebel axtarır, heç yerə tapa bilmir. Onu gətirib sizə sifariş edə bilirmi? Sizdə sifarişlər olur mu? Bəli, olur. Fərdi sifarişlər. Bəli, bəli. Ayda. Super. Sağ olsun qardaşlar. Azərbaycanda hər bir kəs bilsin ki, belə bir yer var. Mebel fabriki var, onların istəklərinə uyğun və onların hər bir kəsin zövqünü oxşaya biləcək formada işlərimiz var məni. Hamı duyura bilər. Bəli, əziz tamaşaçılar, Murad kimi əgər siz istədiyinizi tapa bilmirsinizsə, ekskluziv beynimizdəki modeli gəlib sifariş edə bilərsiniz. Yəni ki, bunu istəyirəm, amma Bakı şəhərində tapa bilmirəm. Və üç bucaq masa tutaq, hə? Ola bilər də. Qardaşlar, mebel onu həyata keçirə bilər. Sağ olsunlar. Məni belə yerə gətirmək olmadı, sonra cəmatdan əl çəkmirəm. İnsanlar peşman olur. Bir ömür boyu deyir, ay Elnaz, haradan tapdın, gətirdin bunu bizim həyatımıza caladın. Salam əleyküm, yorulmayasınız.
Təəssüratlarınız? Təəssüratlarım çox yaxşıdır. Birincisi ona görə sevinirəm ki, belə bir fəaliyyət göstərən bizim məkanımız var, brendimiz var, qardaşlar bəli, var bəli. Ki, hansısa ki, istəyir orta məktəb olsun, kollecilər olsun, liseylər olsun, insanların evi olsun. Yəni bir hazır təqdim etdiyi modellər var. Bu bir fabrikdir, düzdür mü? Bəli. Mebel fabriki. Bundan başqa sifarişlər də ola bilər. Sifarişlər də var. Özəl fərdi, eksklüziv ağlınıza nə gəldi? Gəlib sifariş verirsiniz ki, mən məsəl üçün nə bilim bir küzə formasında kreslo istəyirəm. Düzəldəcəklər. Keyfiyyətini də bəyəndim, özüm sifariş eləmişəm. Yəni etibar eləmək olar. Masanı da almaq istəyirdi. Şad oldum. Hədiyyə elədilər. Masanı da almaq istəyirdi, hədiyyə elədilər. Getdik. Xeyirli elçilikdən kim incəyər kim? Getdik, indi hara gedirik? Bu küçə sizə tanış gəlir. Bu küçə mənə tanış gəlir və bəli, bəli, bəli. Burada implant dent. Doktor Cabbar. Bir dəqiqə. Ən az 2 il əvvəl məndə bu tərəfdə dişə implant qoyub. Bəli. Və çox da razıyam. Necə? Olmaya bu dəfə bu bilsin. Soruşmaq istəyirdim. Necədir vəziyyət? Çox yaxşıdır, amma burada yenə ehtiyac var implanta. Ehtiyac var onda. Tamaşaçı deyəcək Murad əldə qayırma deyə. Getdik. Gedək implant dent. Ay, nə yaxşı. Ha, bu nə faydalı verir işte. Ha, bir şey qeyd edeyim. Biri stol verir, biri diş verir. Tamaşaçılara bir şey qeyd edeyim ki, bizim qonaqlarımız tanınmış simalardır və çox kaprizlidirlər. Mən yox amma, yox. Bir çoxlarına implant edildi və hamı da razı qalıb. Mən şəxsən çox razıyam. Bir qonaq demədi ki, mən narazıyam. Mən çox razıyam, həqiqətən də. O implant olduğunu mən tam unutmuşam. Mənə də daha çox şey deyim. Mən həmin o dişimin üzərində rahat qidalanıram, yeyirəm, çeynirəm. Mənə heç bir narahatçılıq törətmir. Sağ, yəni öz dişin kimi. Sağ tərəfdə də vardı. Keçən səhər üzüm gəlmədi deyim ki, ay Elnaz, deyirəm bəlkə bunu düzəltmişəm, bunu düzəldək. Deyəsən bu gün oyacaqlar hələ? Bəli, bəli, gedək. Gedək. Bu gün bizə əməliyyat gözləyir. Ürəyinizcə olmayan dişlər hər bir yeni tanışlıqda. Hətta yaxın dostlarla bir yerdə, deyib güləndə, işgüzar görüşlərdə sizi narahat və inamsız edir. Implant Dent Klinikası dişlərin estetik gözəlliyi, əyri dişlərin düzəlməsi, müasir texnologiyalarla implant qoyulması ilə sizin təbəssümünüzə təbii gözəlliyini qaytarır. Implant Dent. İnamla gülümsəyin. Salam, necəsiniz? Təşəkkürlər. Darıxmışdıq sizin üçün. Həqiqətən, Elnaza deyirəm ki, həqiqətən bu 2 il ərzində heç mənim bu sol tərəfimdə implant olduğunu mən hiss eləmədim. Yəni nə qida zamanı, nə bir narahatçılıq, həqiqətən o qədər mükəmməl bir işdir ki. İndi sağ tərəfdə də yolub qaydına seyirəm. Bilmirəm burdan. Sağ tərəfdə də yenə bizdə eyni oyunlardır. Yəni gəlmiş sizi narahat edir. Gəlib çıxmışsınızsa deməli düzələcək. Hə, o artıq arxayınlar. Yarım saada. Adam ki, gələndə bilir, doktor Cabbarın yanına gəlir. O diş rahatsızda gedir. Bax belə. Yəni, tamaşaçılar da əminliklə doktora müraciət edə bilərlər. Çünki doktor, yəni... Hələ personalı, gülər üz, diqqətli. Personalı, digər həkimlər. Yəni, bura gəlib baxmaq lazımdır. Yəni, demək ehtiyac yoxdur. Yəni, bu reklamdır, həqiqətdir. Buyurun. Çox sağ ol. Hara gedirik, doktor? Məncə artıq qərarımdır, Murad bəy. Ha, bəli, qəti. O yüzden birbaşa rənginə girək məncə. Birbaşa rənginə. Görək nə dəyişir. Işığımızı belə yerində bilir. Bəs necə? Bəs necə? Düzdə. Düz gəlmişəm də. Düzdə, hər şey düz. Bura rəngin otağıdır, kabinasıdır. Bu kabinada bizim çənə sümüyümüz və dişlərimizin formasını öyrənirlər. Bu tərəfə deyəsən buradadır. Doktor, üzr istəyirəm. Bizim repartorumuz Cavid. O da gələcəkdə kardio cərrah olmalıdır. Sizin sualları var. Cabbar doktor, siz implant edəndə pasiyentin ürəyi nə vəziyyətdə olduğunu vacib bilir misiniz? Bu sual, sırf tibbi sualdır yoxsa yarım zarafat? Yarım zarafat, həm də tibbi. Tibbi baxımdan təbii, sırf
tipi olarak nezaret var. Hatta bizim burada monitör var. Onun bütün üreh göstericileri her zaman orada görünür. Ama kaldığı diğer taraftan tabii bizim üreğimiz pasiyentin üreğine neyle döndürür? Sözsüzce. Her bakımdan. Yani biz pasiyentimizi doğrudan doğruya hissedemeyiz değil. Tabii. Hem bir insan kimi, hem bir tibbi bakımdan bir hekim kimi onun her zaman eyni ampulda olmak istediği. Bəs xəstə dişlər ürəyə ziyan ola bilər ya yox? Sözsüz. Bizim orqanizmimiz çox qəşəng bir mexanizm var. Qapalı bir mexanizmdir. Yəni heç nə orqanizmin daxilinə təsadüfən düşə bilməz. Çünki orqanizm özünü hər tərəfdən qoruyur. Göz bəbəklər, gözlərimizdə belə qoruyucu təbəqə var. Mədə bağırsaq sistemində hər yerdə. Amma diş zədələnirsə çürüyür və onun içərisində artıq mikrobların keçmə yolu var. Oradan da süzüb orqanizmin daxilinə gedə bilirlər. Reumatoid artritdə, ürəkdə biz bəzi problemlər məhz karies dişlərdən belə yarana bilir. O səbəbdən dişləri qorumaq, ürəyi qorumaq deməkdir. Çox sağ olun. Daha sual yoxdur. Doktor, sualları bəyəndiniz. Suallar gözəldir. Gözəldir. Hamısı da ürəklə bağlıdır. Və o xüsusilə o içi mənalı sualları çox xoşladım. Təşəkkürlər, Cəvid. Sizə də çox sağ olun. Siz də sağ olun. Sağ olun, minnətdarım. İndi bunu qoparacaqsınız, hardan qoparırlar, buradan qoparırlar, buradan qoparırlar, buradan çıxırıb. Bilirsiniz, dişi qoparmırıq. Maraqlı bir şey var ki, bizim dişlər çənə sümüyü içərisində yerləşir, düzdür mü? Amma bizim dişlərin çənə sümüyü ilə heç bir kontaktı yoxdur, əlaqəsi yoxdur. Diş ilə çənə sümüyü arasında bizim periodont dediyimiz ayrıca bir bağlar var, toxumalar var. O bağlarla diş çənə sümüyünə bağlanır. Və biz o bağları biraz kəsirik, diş artıq tam sərbəst şəkil alır. Bu, əvvəllər belə şeylər yox idi, amma indi bunlar atravmatik. Yəni, zədələnmə vermədən bir dişin çıxarılması metodikaları var. Bağları kəsirik, artıq diş sərbəst şəkil alır. Niyə ağrılacaq yoxsa? Ağrıtmayacaq. Elə ona görə bu... İynəni vurmaqdan sonra, vurandan sonra... Bəli, bilirsiniz yəni. Amma implantı gözəldir. Bəli. İmplantınız çox güzəldir. Maşallah, yox, şikayət eləmirəm, yani, çox rahatam. Tam bütün standartlara cavab verən bir formaladır bugün. Və bu tərəfdə də eyni adlı dişdir. Yox, burada 6-cı dişdir, burada 5-ci dişdir. Siz bugün qoparacaqsınız və yerinə o boltu taxacaqsınız da. Bayaqlarımıza gələndi belə, indi nə oldu? Elə bil ki, bayaqdan, həyətdən yaxşı, rahatdır da. Bu masaya ki uzandım, başlayır yenə. Gəlirlər. Qaşıma başlayır. Yaxşı olar ya. Mən əminəm, amma baxma da yenə. Bu düşüb sınarıydı. Mən həyəcandan sanırım. Ağrı gəlmədən içib yatsam nə tərdir? Ola bilər, ola bilər. İki tane, hə. Necəsiz? Necə başlıqlar? Demək, o Şurikin macəralarında bir epizod var. Der, examen dilə minəf sivdə praznik. İmtihan mənim üçün həmişə bayramdır. Cəbbar doktorun sayəsində imtihan yox, implant mənim üçün həmişə bayramdır. Yəni, çox əslində... Çox ağır əməliyyatlardır, belə düşünsək də, nəsə çıxır, yerinə nəsə taxılır. Bu insan canlıdır. Amma bu sehirbaz əllərdə 20 dəqiqənin ərzində necə başlayırsın? Mən hiss eləmədim ki, vaxt necə keçdi. Yəni, qram da ağrı hiss eləmədim. Ən əsası, insanlar niyə qorxur dantistdən? Ay, ağrıdır, ay, səsdir. Tam hiss. Özdə, mənim təcrübəm vardı artıq. Bu sol implant ki, mən 2 ildir bunu daşıyıram və çox razıyam. Yəni, həqiqətən, mən o nümunəyəm ki, bu barədə danışa bilirəm. Çox maraqlıdır ki, bəzi qonaqlar təəccüblənirdilər. Deyirdilər ki, kimsə ki, harada implant eləyib, təəccüblənirdilər ki, yarım saatda necə implant ola bilər? Biz bizə çox... Bəlkə də daha tez. Yəni, bir də bir şey deyim, komandanı da unutmayaq da. Yəni, Cabbar həkim o qədər belə düzgün komanda yığıb ətrafına. Peşəkarları. 2 dəqiqə acıb. Dur! Adirəm belə tez. Bircə onu bildim ki, oyuldu, çıxarıldı, taxıldı, ağır işdir əslində, amma necə deyirlər, peşəkar həvalə edəndə adam arxayn olur.
Biraz keyleşme var mı terbiyede? Her işin peşikarı. Çok geçmiş sağ olsun. Sağlığına inşallah. Allah razı olsun. Çok iyi edebilirsiniz, yük edebilirsiniz. Bakın da implantant belədir. Hiçbir mehdudiyetiniz yoktu. Çok sağ olun. Sağolaşmaq vaxtıdır. Bəli, adam ayrılmaq istəmir. Amma siz yenədən gələcəksiniz adam bura. Adam deyir, imkanı ola, lazım ola, bir 10 dənə dişini implant eləyə. Qızlar insanlar onun ünsiyyəti davam eləyə. Dərəkmə, yavaş-yavaş lazım olduysa şey eləyəcəyik. İnşallah, həyatdır. Bir 3 aydan sonra gəlməlidir Murad bəli. Bəy, yoxsa? İndi orada 2 dənə sap qoymuşuq dişik. Bir həftə sonra onları götürərik. Aha, bir həftə sonra dişikləri götürəcəyik. 3 ay gözləyəcəyik. Ondan sonra bura bir diş alacağız. Yerinə yerləşdirəcəyik. 3 ay niyə gözləyirik, deyilmişəm. Çay implant sümüklə birləşir. Sümük daha doğrusu böyüyüb implantın üstünə tamamilə oturur, onu çox möhkəm bir hala gətirir. Aydındır. İmplantlar çənədə təbii dişdən daha möhkəm olur. Bəli, onu mən hiss edirəm artıq. Bu bizim köhnə implantında mən artıq onu hiss edirəm. Lazım ki, eyni də Cabbar həkim qoymuşdur. Çox sağ olun. Çox sağ olun, Cabbar doktor. Sağ olun, görüşərik. Biz de yolculuğunda devam edelim. Verişimizin adı gün keçdidir. Yəni gün keçdi deyəndə nəyi xatırladırsınız? Film var idi. Bəli. Arif Babayevin çəkdiyi, Həsən Məmmədov, Leyla Şahinskaya. Bəli, bəli, bəli. Bir axşam taksidən düşüb payıza, bilmədik haraya, hayana gedək, bahar həsrəti ilə. Na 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 na. Amma biz bilirik hara gedirik. Biz gedirik studiyaya. Başa düşdüm, oxumaq lazımdır. Bəli, bəli, oxumaq lazımdır. Əməliyyatdan sonra oxumaq. Nə olsun ki? Bizim Elnaz. Əməliyyatımız belə əməliyyatdır. Elnaz, siz elə şeylər eləyirsiniz ki, bu mənim üçün böyük bir təcrübədir, həyat təcrübəsi. Gedək görək necə alınır hər halda. Risk. Ay Elnaz, mən hələ həyatı boyu dantistdən sonra, diş həkimindən sonra oxumamışam. Bu veriliş də orada da çox ekstremal verilişdir və mənim üçün tarixə düşdü ki, sən bunun bu iynəsi ilə, dərmanı ilə üstünə mənə gətirsən, deyir ki, oxu. Ya özü, baxın, mən oxuya bilməzsəm, məni qınamayın. Həkimdən, diş həkimindən çıxıb o iynə ilə, dərmanla oxumağa məni Elnaz gətirdi. Yəni ki, günah məndən keçdi. Buyurun, buyurun, zəhmət olmasın. Belə şey olar, həm. Hatəm bəy, salam, ooo, nə söz, necəsiz, nə var, nə yox, işləriniz necədir, yaxşı olasınız. Hatəm müəllim, bu bizim sevimli, əziz, dəyərli aparıcımız Elnaz xanım, belə şey yoxdur. Dişimə implant qoyublar, iynəni vurublar. Yəni, mən bu dəqiqə yuxulu vəziyyətdəyəm, məni gətirib bura, deyək ki, hələ oxu. Belə şey olmuşdur sizdə. Eybi yoxdur. Mənim həyatımda ilkdir. Olmuşdur olar. Yəni, bugün bir tarixə düşdü, diş həkimindən studiyaya, okey, gidə görək nə alınır. Git. Давайте. Все-таки эта песня совсем не моя. Она очень далека от меня. По всем параметрам. Bu musiqi haqqında bir kəlmə demək istəyirəm. Bu Emin Sabitov, bu ümumiyyətlə böyük bir insan, böyük insanların, sənətkarların yerində gəldiyi bir işdir. Flora xanım, Emin Sabitov, Vaqif Səmədoğlu. Elə bir əlçatma zirvədir ki, bu musiqiyə yaxınlaşmaq üçün insanın gərək həyat təcrübəsi olsun. O da ki, məndə yoxdur. Ona görə də mən sırf veriliş üçün jingle xarakterli yazıydım. İthafdır. İthafdır. Gün keçdi verilişinə ithaf. Yəni, çox ciddi qəbul eləməyin. Sağ olun. Çox sağ olun, Allah razı olsun, şad oldum. Sağ olun. Getdik, getdik. Getdik. Acımışıq, acımışıq. Acından ölən insanlar neyin? Yer qaça-qaça yeməyə gedir.
günümüz keçir. Necə keçir günümüz? Əla, Elnaz. Faydalı, xeyirli. Marifləndirirsən, müalicə eləyirsən, implant taxtırırsan, universal. Hədiyə qazandırırsan. Bəli, bəli. Amma ən əsas şey mənim üçün bütün bu şeylərin hamısı xoş ünsiyyət, xoş söhbət. Mənim üçün də. Gözəl, təcrübəli bir televiziyonçu ilə maraqlı mövzulara toxunmaq hər gün ələ düşən fürsət deyil. Sırf bu fürsət çox sizə təşəkkür edirəm. Sizə təşəkkürlər. Budur. Olmamısınız burada? Heç vaxt. Heç vaxt. İlk dəfədir. Daxil Fərhad Əli ilə iki klip işləmişəm. O kliplər hansı kliplərdir? İki klip çəkilib, eyni rejissorla. Bəli, Fərhad Əli ilə iki klipim çəkilib. Hansı kliplərdir? Hansı kliplərdir? Samira xanım sual vermişdi ki, ilk mahnısı, ifa elədiyi mahnı hansıdır və siz düzgün cavab vermişsiniz. Bəli, qayıtlı xəyallar mahnısı. Bəli, düzgündür. Və Mahmud bəy. Təbrik edirik sizi. Olsun. Biz də Bakirskaya restoran adından sizə iki nəfərlik şam yeməyini kupon veririk. Gəlməmişdən öncə xəbər edin, sizi qarşılayalım. Təbrik edirik. Çox sağ olun. Təbrik edirik. Sağ olun. Bizim qonağımıza Sümbül Sweet House-dan sürprizimiz var. Murad, sizə sürprizimiz var. Baxın, aha. Bu Sümbül Sweet House sizin üçün hazırlayıb və üstündə gün keçdi yazılıb. Çox sağ olsunlar. Nə yaxşı. Bəli, bəli. Mənim nəfsimin daha bir sınaq mərhələsi. Çox sağ olun, təşəkkür edirəm. Necə gözəl görünür. Bu bizə, sizə, hamımıza hədiyyə edilməsi. Sizə, məhsusi sizə. Amma bunu mən istəyirəm ki, yaradıcı heyətimizdən bir yerdə bitirək. Ya, siz ona ev aparın. Yox, mən onu böləcəm, aparacağım. Çünki mən bunu sizinlə paylaşmaya bilmərəm. Bu tatlı, okay. Ləzzətli tort üçün təşəkkür edirəm. Bu yayın yeməkdən sonra çayla biraz... Onda qalsın burada. Qalsın, qalsın, masada qalsın. Qalsın, masada. Necə güzel. Təşəkkürlər Sümbül Sweet House. Sümbül Sweet House, təşəkkürlər. Sürprizə verə. Sizin verişlərinizə həmişə maraqla nəfərdən baxırdım. Və həmişə özümü qonaqların yerinə qoyurdum ki, bax bu xanım, bax bu düşünən xanım, düşündürən xanım görəsən məni çəkdirdi, mən nə danışardım, mən nə deyərdim. Mən orada qonaq ola bilərdim. Amma görürsünüz, həyatda qəribəliklər olur. Mən təşəkkür edirəm. Çox sağ olun, təşəkkür eləyirik. Nə zaman çağırsanız, nə zaman dəvət etsəniz, sizinlə günün keçməsi mənim üçün böyük bir zövqdür. İnşallah yenə görüşərik. Görüşmə ümidi ilə sizinlə ayrılırıq. Minnətdaram. Hələlik deyirik. Növbəti görüşlərim ümidi ilə. Sağ ol. Bilmədik haraya, hayana gedər. Bir axşam taksidən düşüb bayıza. Bilmədik haraya, hayana gedər. Bahar həsrət ilə payız axşamı yenə
hazin hazin titredi ürem. Bahar hasretiyle payız akşamı yine hazin hazin titredi. Yüreğinizce olmayan dişler her bir yeni tanışlıkta, hatta yakın dostlarla bir yerde, deyip gülende, işgüzar görüşlerde sizin rahat ve inamsız edir. Implant Dent Klinikası dişlerin estetik güzelliği, eri dişlerin düzelmesi, müasir texnologiyalarla implant koyulması ile sizin təbəssümünüzü təbii güzelliğini qaytarır. Implant Dent. İnanla gülümseyin. Stay, stay, stay until they find it.